Əzizi mən birinci dəfə tanıdım. Biz bu BBC-nin bir təlimçisi ilə televiziya əməkdaşları üçün treninq aparırdıq. Orada tanıdım. Çox xoşuma gəldi. Çox zirək, çevik, məsələnin məğzini çox tez tutan, yəni çox dərhal diqqəti cəlb eləyirdi. Düzdür, ondan əvvəl Anarı da tanıyırdım, qardaşını, münasibətimiz vardı. Sonra Kanal 13 ilə təbii ki, biraz münasibətlərimiz yarandı. Bir neçə dəfə verilişə çağırdılar məni. Sonra mən bu məhkəməyə veriləndə hiss elədim, Kanal 13-ün xeyli narahatlığı var bununla bağlı. O cümlədən də Əziz ki, müəllim, yəni bu niyə belə olmalıdır? Yəni, Əzizdə mənim duyduğum və sevdiyim bir cəhət onda azadlıq hissidir, sərbəstlik hissidir. Jurnalistikada insanın içində azadlıq yoxdursa, o sözün həqiqi mənasında gerçək məslək sahibi ola bilmir. Məsələn, qardaşı onun haqqında bir yazı yazmışdı, o çox detal məni tutdu ki, deyir bu tələbə vaxtı filan metronun yanında bu kiçik balıqları satırdılar. Bu, onları alırdı, yəni akvarium üçün olan balıqlardı. Bu, deyir, bunları sonra aparıb dənizə buraxırdı ki, həmin kiçik balıqlar çıxsın dənizə, böyük sulara geçsin. Yəni, adi bir detaldır, amma burada doğrudan insanın sərbəstliyə, azadlığa can atımı var. Bu duyğu olmasa, bu hiss olmasa, xüsusən jurnalist üçün, həqiqət hissini axtarmaq, tapmaq, yəni bu jurnalistin əsas missiyası odur ki, həqiqəti desin, cəmiyyətə çatdırsın, cəmiyyəti məlumatlandırsın. Çünki gerçək, dəqiq, doğru, dürüst məlumatlar olmasa, yəni cəmiyyət, hər hansı bir fərd öz həyatı ilə bağlı bir qərar qəbul eləyə bilməz. Ona görə o məlumatı yalnız o adamlar eləyir, xüsusən indiki şəraitə bilirsiniz. Azərbaycan jurnalistikasında ciddi problemlər var, məlumatlandırma ilə bağlı ciddi problemlər var. Yəni, bax, bu şəraitdə bizə Əziz kimi fədakar insanlar lazımdır. İndi bilirsiniz, vəziyyət belə gətirib ki, həqiqəti deyən media qurumları ilə bağlı müxtəlif səbəblərdən problemlər var. O səbəblərdən də biri tez-tez bunları belə yalançı, saxta vergidən yayınmalarla, indi heç kimi birbaşa sən niyə bunu belə yazmışsan deyə cəzalandırmırlar. Buna adam əlbəttə ki, təəssüf eləyir. Biz istənilən cəmiyyət axır gəlib ona çıxacaq ki, azad mətbuat olmalıdır, azad jurnalistik olmalıdır, azad insanların yaşadığı ölkədə azad mətbuatın yeri tamam fərqli olur. Hər halda bugün Azərbaycanda azad sözün cəfakeşlərindən biri kimi təzyiqlərə məruz qalmış Əziz Orucov bizim çox layiqli həmkarlarımızdan biridir. Doğum günü münasibəti ilə onu təbrik edirəm. İndi bilirsiniz, Azərbaycanda yavaş-yavaş jurnalistlər arasında bir lətifə yaranıb. Düzdür, bu əvvəl siyasi xadimlər arasındadır. İndi daha çox mətbuat işçilərinə aid olub ki, yəni o media, o jurnalist ki, məhkəməyə düşməyib, həbsxanaya düşməyib, deməli, o həyatında heç nə görməyib. Arzu edirik ki, Əzizin bu həbsxana həyatı çox tez olsun və mən əminəm ki, o çox qısa müddətdə olacaq. Amma o da bir çəkiliş meydançasıdır. O həbsxanada yatmağın özü də bir həyat epizodudur və o da bir başlayan və bitən bir verilişdir. Mən arzu edirdim ki, o verilişin xronikası müddəti çox qısa olsun və biz tezliklə Əziz Orucovu azadlıqda görək.